Sualın 10-da Suraxan rayon məhkəməsində video bloker Mehman Hüseynova qarşı Nəsimi rayon polis idarəsinin rəisi Musa Musayevin qaldırdığı iddia üzrə hazırlıq iclası keçirilib. Blokerin cinayət məcəlləsinin böhtan maddəsi ilə məsuliyyətə cəlb olunması istənilib. Məhkəməyə əksər media nümayəndələri buraxılmayıb. Səbəb kimi isə iclas salonunda yerlərin az olması göstərilib. Vəkil Elçin Sadıqovun bildirdiyinə görə hazırlıq iclası fevralın 17-si saat 10:30-dək təxirə salınıb. Məhkəmə hazırlıq iclası təxirə salındı ayın 17-si saat 19-a. Baxmayaraq ki, biz məhkəmə iclasına hazırlaşmışdıq, məhkəmə yenə də təxirə saldı ki, müdafiə hüququ pozulmasın. Xüsusi ittiham qaydasında şikayət tamamilə əsassızdır. Mən artıq dəftərxanaya bununla bağlı vəsadət verdim. Verdim ki, xüsusi ittiham qaydasında şikayətin icraata qəbul edilməsinin imkanı olunsun. Mehman Hüseynovun özü isə məhkəmədə hakimdən ilk növbədə şəxsiyyətin dəqiqləşdirilməsini istəmiş və bu barədə vəsatət qaldırmışdır. Video bloker həmçinin dövlət tərəfindən ona təyin olunan vəkildən imtina etdiyini və ona qarşı sürülən ittihamın fəaliyyəti ilə bağlı olduğunu bildirib. Hazırlıq iclası baş verib və hazır iclasında maraqlı məqamlar oldu ki, hakim məndən bildirmişdi ki, bəs Mehman Hüseynov Rafiq oğlu sənsən. Mən bildirmişdim ki, mən özümdən şübhələnirəm, çünki artıq mənim 3 il yarımdır vəsiyyəm yoxdur, heç bir sənədim yoxdur. Daxili İşlər Nazirliyi mənə bildirir ki, sistemdən pozub və mən bildirirəm ki, siz, cənab hakim, özünüz hansısa qərarla ya necəsi özünüz təyin etməlisiniz ki, mən Mehman Hüseynovam. Mən özümdən şübhələnirəm, bəlkə mən dəliyəm, bəlkə mən Mehmanı oxşarıyam, gəlmişəm. Onu o vəsatəti qaldırdıq ki, mənim deməli şəxsiyyətim təsdiq olunsun. Dövlət tərəfindən mənə vəkil təyin olmuşdu, ondan da imtina elədim. Baxmayaraq, yəni hörmətlə yanaşıram ona, lakin ehtiyac görmədim. Mənim bir dənə vəkilim var, Elçin Sadıqov. Yenə də bildirirəm, Daxili İşlər Nazirliyi tərəfindən sürülən bu ittiham tam saxtadır və bunu ona görə elədilər ki, mənim fəaliyyətimə görədir, mənə qorxutmaq üçün, mənə qarşı təzyiq eləmək üçün bu vasitədən, yəni, nətər deyim, bu vasitədən istifadə edirlər.